Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Cəlləbar rayon, Məhəmməd adı küçəsində yaşayan Cingiz Təhməzov Fərixoğlu 1973 təvəllü. Cənab Prezident 1994-cü ildə hərbiyə gedərək, sağlam gedərək, hərbidə sağlamlığımı qoyarək, 1999-cu ildə hərbidən sağlamlığımı qoyub qayıdaraq. Uleydərimizin, Allah onu qəni-qəni rəhmət etsin, verdiyi mükafatlarla vuruşaraq öz sağlamlığımı xalqım üçün, dövlətim üçün qoyub qayıtmışam. Bugün mən Azərbaycan Respublikasında inkişaf eləmiş dövlətçilikdə, böyük nüfuza malik olan ölkədə, dövlətçilikdə, qanunu olan bir dövlətdə hüquqlarım pozulub, haqlarımız yeyilib, şahidlərimizə baxılmır. Hal-hazırda sizə minlərlə telegrama vurmuşam, məktublar ünvanlamışam. Budur telegramalarım. Hörmətli xanım, Mehriban xanım, sizə və cənab prezident, ölkədə Azərbaycanda yer qalmayıb müraciət etməyən. Amma təəssüflər olsun ki, eblə ölkədə qanunsuzluq, məmur özbaşınalıq var ki, xalqı hədsiz dərəcəsində incidirlər. Baxın, telegramalarıma, Milli Məclisin Oktay Əsədov, Malik Həsənov, Dəyanət müəllim, Əli müəllimlə görüşmüşəm. Səhiyyə Nazirliyi, Sosial Müdafiə Nazirliyi qəbullarında olmuşam. Çox təəssüflər olsun ki, bizim problemimizi həll etmirlər. Yəni, qanunu olan xəstəlik kağızlarımız, möhtərəm prezident, bizdən 8 min rüşvət istəyirlər. Nə yolum var, nə evim var. Yaşadığım yer qəzalı bir yerdə yaşayıram. Bir otaqdan ibarət qoyun tövləsi, qəzalı bir yerdə, şəraitsiz. Deyərdim ki, uşaqlarım bugün təhsil almır, yoxsulluğun ucbatından. Az təminatlı sosial alırdım, sosialım da kəsilib vermirlər. Bugün fiziki cəhətdən iş qüvvəmiz yoxdur. Sağlamlıq müəddəyyətindən məhrumuq. İş qüvvəmiz olmadığı üçün, pensiyamızı qanunu almaq üçün budur. Qanunu pensiyalarımızı almaq üçün əlimizdə təsdiqli kağız bizim sənədlərimizi vermirlər. 8 min pul istəyirlər. Qaz xətləri hal-hazırda çəkilib. Qaz xətlərinə pul istəyirlər küllü miqdarda. Gördüyünüz kimi 1000 dənə telegrama məktublar vurmuşam. Malik Həsənovla deputatım olaraq görüşdük 2 dəfə. Söz verdi ki, problemi həll eləyəcəm. O gedən bu gedən problemi həll eləyə bilmir. Dəyanət müəllimlə görüşdük. Ərzəmi aldı ki, cənab prezidentə verəcəm. Sənin bütün problemi həll eləyəcəm. Prezidentim Dəyanət müəllim də prezident aparatının şöbə rəisi allatdı vermədi. Demək olar ki, Cəlilabadda icra hakimi Zeynalov Nami müəllim heç bir şahidlərimizə baxılmır. Nə yolumuz var, nə qazımız var, nə suyumuz var, nə dövlətdən 10 qəpik gəlirim gəlir. Xəstəyəm, əlillik pensiyamızı vermirlər. 2000, 3000 apteka dükana borcum var. Verə bilmirəm, nə iş yerim var. Heç bir şahidlərimizə baxılmır. Qışda torpağından, qışda çirkablı su, torpaq imkan vermir getməyə bataqlıq. Yayda da tozu torpağından, mikrofondan tozu torpağından oturmaq olmur. Möhtərəm prezident, mən bütün respublikaya müraciət etmişəm. Amma bugün təəssüflər olsun ki, bəs bizim bugün şikayətlərimizə kim baxacaq? Bu günləri bizim taxıllarımız yerdə qalıb. Taxıllarımız körpülü bəndi torpağını sataraq bəndi məhv etdilər. Yenə 5 dənə balıq tuturdular. Texnika keçib gələ bilmir, taxıllarımız yerdə qalıb. Dərmanlaya bilmirik, biçib gətirə bilmirik. Çünki yer yoxdur texnika gedə.